Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ağırlık kaldırma üzere Azerbaycan millisi Ermənistanın payitaxtı İravanda məskunlaşdığı oteldən buraxılmır. Oxu24.com haber verir ki, bu barədə Gənclər və İdman Naziri Fərid Qayıbov paylaşım edib. Nazir bildirib ki, ağır atletika üzrə Avropa çempionatı üçün İravana yollanan Azərbaycan nümayəndələrinin hazırda mətbuata çıxışı yoxdur və onlar gürov götürülüb.